Qədim yaşayış məskənlərindən olan Lahıç, yüzillər boyu canlı tarixi və sənət ənənələri ilə insanları cəlb edir. Lahıcı şöhrətləndirən burada zəngin naxışlı, çeşidli mis əşyalarının hazırlanmasıdır. Əşyalar üzərindəki ornamentlər cəmiyyətin mənəvi dəyərlərini, estetik baxışlarını çox aydın və təsirli şəkildə təcəssüm etdirir. Sənətkar əmalatxanalarının quruluşu və avadanlığı, məmulatların hazırlanma üsulları, nəsildən nəsilə ötürülən nadir bir bilik xəzinəsidir. Lahıc ustalarının hazırladıqları əşyalar xalqımızın mənsubiyyətini bildirən önəmli bir amildir. Lahıc miskərlik sənəti 2015-ci ildə UNESCO-nun qeyri-maddi mədəni irs üzrə reprezentativ siyahısına daxil edilmişdir. Bununla da Azərbaycan xalqının yaratdığı və qoruyub saxladığı bu canlı mirasın ümumbəşəri dəyəri bir daha təsdiqlənmişdir.